balacanın sevincinə nə səbəb ola bilər? Təbii ki, rəngli kağızlar, karandaş, boyalar, qələm və dəftər. Dəcəl balalar, əziz valideynlər, sizə şad xəbərimiz var. Azərbaycanda 18-ə yaxın ofsayt mağazası fəaliyyət göstərir və bu mağazalarda əsasən Oyal brendi altında məhsullar satılır. Bunların hazırlanma texnologiyası, sonra saxlama müddəti, gigiyenik qaydaları, o sertifikatları ya da hamısı fərqlidir. Dəcəllər, bilirik, oyun xəmirləri ilə yaratdığınız sənət əsərlərini el aləmə göstərməkdə həvəslisiz. Biz bunu da unutmamışıq. Boyalın bu oyun hamurları un məhsulundan hazırlanır və bu tam gigiyenik qaydalara uyğun bir məhsuldur. Valideynlər, balaca rəssamınız üçün rəngli karandaşlar göydən düşmə hədiyyədir. Amerika texnologiyası ilə hazırlanmış bir karandaşdır. Ən böyük üstünlüyü nədən ibarətdir? Karandaşın içində olan boyasındandır ki, boyada yağlılıq, sonra o rənginin dəqiqliyi çox mükəmməldir. Səliqəli, sürətli yazı yazmaqla yarışmağı məktəblilər çox sevir. Bu yarışda bizim qələmlər sizə maksimum dərəcədə yardımcı olacaq. Oyal qələmlərinin ucu hissəsi Yaponiyadan alınır. Qələmlərin hazırlanması üçün uzun bir vaxt keçir. Ancaq çox keyfiyyətli, əla bir qələmlər istehsal olunur. Şagirdin məktəbə həvəsini artıracaq, yazı xəttini gözəlləşdirəcək daha bir amil keyfiyyətli dəftərin olmasıdır. Əgər bu dəftər üzərindəki kəlamlar ona vətən tarixini unutmamağa yardımcı olacaqsa, deməli, Oyal məhsulları yenə də 1-0 öndədir. Düzlük ən yaxşı, həm də ən düzgün fəaliyyət tərzidir. Yəni, bunu gələcək nəslin düzgün olması üçün, düzgün fəaliyyət göstərməsi üçün bir nümunədir. Ailə büdcənizə uyğun, keyfiyyətli və ən əsası, övladınızın yaxın dostu Oyal gələcəyimizi düşünür. Sizə isə uğurlu gələcək naminə bir addım atmağınız qalır.